Məlum Moskvada son görüşdə Vladimir Putin belə bir açıqlama yaydı ki, artıq 48 min erməni qaçqın geri qaytarılıbdır. Amma bir nəfər də olsun hələ ki Azərbaycanlı o torpaqlara geri qaytarılmıyor. Səbəb nədir? Bu ermənilərin qaçqın adı ilə məskunlaşdırılması, gətirib Xankəndinə yerləşdirilməsi Rusiyanın dövlət proqramıdır. Dövlət planıdır. Və bu indiki Rusiyanın planı deyil təkcə. Bu Gülüstan və Türkmənçay sülh müqavilələrindən başlayan və bu günə qədər davam edən bu siyasətin göstəricisidir. İndiki vəziyyətdə isə təbii ki, bizim hər birimiz bu arzuda, bu istəkdəyik ki, alternativ olaraq həm də bizim də orada nümayəndələrimiz olsun. Azərbaycan vətəndaşları da, deportasiya olunmuşlar da qayıtsınlar öz vətənlərinə. Bu da olsun. Rus özünün gücünə, silahının gücünə. Bugünkü belə demək mümkündürsə, əgər belə deyək ki, bu vəhşi imicinə uyğun olaraq bu addımı atır. Azərbaycan da öz ordusunun qələbələrinə uyğun olaraq addımlar atmalıdır. Təəssüflər olsun ki, bu yoxdur. Biz hələ nəinki deməli torpaqlarımızı sizin dediyiniz kimi bizim də insanlarımızın ora qayıtmasını və yaxud elə Xankəndinə məskunlaşmasını bunu təmin edə bilirik və s. belə. Biz hələ işğaldan azad elədiyimiz yerləri belə mərhələ-mərhələ, kənd-kənd bir hissə isə əlimizdən veririk, alırlar əlimizdən. Yəni, bu ciddi məsələdir. Kim alır bunu? Onca Ruslar, ermənilər, bu saatin özündə də. Bizim ordumuz harada idi, hər kəs bildiyi yerdə. Bizim aldığımız yerlərin belə bir qismi bugün bizim əlimizdə deyil. Bunu sadəcə olaraq indi geniş şəkildə adam demək istəmir, ayıb sayır filan da belədir. Hökumətimiz də nə ayıb bilir, nə ar bilir, nə abır bilir belədir, bütün bu işləri görür. Hə, deyəcəklər ki, yox, bu diplomatiyada, dövlətçilikdə, siyasətdən abır, həya filan zəb yoxdur. Bu da tamın başqa bir məsələdir. Onda deməli adam yoxdur da siyasətdə. Eyni zamanda Vladimir Putin qeyd edib ki, 10 noyabr bəyannaməsinin demək şərtlərinə normal riayət olunur, Qarabağda sakitçilikdir, lakin biz həm Azərbaycan mətbuatının, həm Ermənistan mətbuatının oxuyuruq ki, ara sıra yenə diversiya qrupları hərəkətə keçirirlər, Azərbaycan tərəfi şəhid verir. Əslində, Qarabağda nə baş verir? Müharibə dayanmıyor mu? Müharibə bitməyib, bu bir mənalı şəkildə belədir. Baxmayaraq ki, müharibə bitdi, hərbi vəziyyət götürüldü filan deyirlərdi, rəsmi şəkildə bizimkilər belə deyirlər, onda adamdan soruşarlar ki, bəs indi baş verənlər nədir sizin dediyiniz kimi? Putinin açıqlaması, bu birbaşa Rus dövlətinin öz istək və arzularının gerçəkləşdirilməsi istiqamətində onların o 10-da imzaladığı bəyanatın yerinə yetirilməsidir. Rusun istək və arzularına uyğun olan. Azərbaycanın isə yox. Erməni isə tamam başqadır. Erməni biz onun əvəzində danışmalı deyil. İndi bizim mediamız onsuz da kifayət qədər arız qala erməni təbliğatına yer verir. Nə üçün? Dövlət səviyyəsində də bunu edirlər ki, güya Ermənistanda vəziyyət dəhşətdir, cəhənnəmə dəhşətdir. Onun bizə nə dəxili var? Ermənistanda filan məsələ filandır, qoyulsun, lap yaxşı. İxtişaçlar başlayıb, lap devrilsin, hakimiyyət devrilsin. Onun bizə bir isti soyuq olmalı deyil. Yəni, bu bir politologların, insanların başını aldatanların, aldatmaq istəyənlərin mövzusudur, qoyular onunla məşğul olsunlar. Ermənistan Xarici İşlər Naziri, daha sonra isə Ermənistan Parlamentinin 2 deputatı Xankəndinə səfər etdi, qondarma rejimi nümayəndələrlə görüşdü. Bu belə də olmalıdırmı elə əlini qolunu sallaya-sallaya, bu qədər rahatdırmı Qarabağa erməninin gəlib getməsi? Qətiyyən olmalı deyil. Bəncə İlham Əliyevin təsirli bir belə hökümlü çıxışları əməldə olmalıdır. Ki, gəlməsin, sənin orada nə işin var, nə azarın var, gələcəkdə belə eləyəcək, elə şey yoxdur. Deməli, belə çıxır ki, bizim hava sərhəddimizi, su sərhəddimizi pozacaqlar. Və biz də deyəcək ki, bilirsə, gələn dəfə baxarsan, hala, gör, sənin başında oynayacaq. Elə şey olur. Anındaca o əsgər vurmalıdır. O əsgər onu vurmayıbsa, ora gəlirsə əgər maşınla, ora gəlirsə əgər belədir. Başqa məsələ ki, desin ki, belə, onda da İlham Əliyev bizi niyə aldatmalıdır ki? Niyə deməlidir ki, sənin orada nə işin var, xarici işlər naziri? Bu desin ki, Rustam desin, Rustam da, o Rus oradadır. Rustam, o Rustam deyil, Rustam. O desin ki, sən kimsən ki? Buranın yəsi də mənəm, təhlükəsində də təminatı mən verirəm, naziri də, xarici işlər nazirində mən gətirmişəm, mən aparıram. İndi İlham Əliyev Moskvada bu çıxışı desin. O sözü Moskvada Putinin yanında desin. Desin, biz də deyək ki, bərəkallah.
Bu həm də yəni Ermənistan Xarici İşlər Nazirliyinin parlamentin nümayəndələrinin Qarabağa gəlib getməsi rus sülh məramlarının öz fəaliyyətini düzgün yerinə yetirməməsindən də irəli gəlir. Yəni bu adama faktiki olaraq öz vəzifəsini yerinə yetirməyiblər. Bizim baxışdan elədir. Siz ora kim gətirib onu? Azərbaycan. Kim razılıq verib? İlham Əliyev. Kim göndərib onu? Putin. O Putin'in tavsiyelerini yerine getiriyor. Bizim bakıştan ise, bizim acımızdan o mesele de değil. Biz buradan bakırız ki, yok o gelmemeli, İlham Əliyev de oradan böyle hükümden değil filan da böyle, öyle şey yoktu. O öz vazifesini yerine getirir, onu biz koymamışız ki onu. Onu bizim razılığımızla koydular onu. O da böyle, biz de böyle o cemaati, avam cemaati aldatmaqdan ötürü, avam siyasetçileri aldatmaqdan ötürü deyirik ki, yani İlham Əliyev deyir ki, aya sen oraya ne gelmişsin, sen ne ihtiyarın var, o gelmeye. Ve sen ne icazı vermemsen ki, əsgər onu orada cəbərsin. O Azərbaycan dövlət sərhədini pozanda. Razılığı olmayanda. Razılığı varsa başqa məsələ. Razılığı var. Əsgərə deyirlər, bəlkə sən onun mühafizəsini təşkil edə. Onun o yadın Xarici İşlər Nazirinin Xan kəndinə gəlməsi, elə bizim ermənilər var ya burada, daxildəki ermənilər, yaxda olan ermənilər, hakimiyyətdə olan ermənilər, prezident administrasiyasında olan ermənilər, milli məclisdə olan ermənilər, o ermənilərin qohum əqrəbələrinin yasına gələnləri vardı, müşayiət edirdilər filan da, bir de onun kimi bir şeydir də, bir de onlar da müşayiət edirlər. Mənim əsgərim, Azərbaycan əsgəri onu yerindəcə cəbərtməli idi. Cəbərtməyə imkan verməyib İlham Əliyevin mövqeyi. Həmçinin istər Türk mətbuatı, istər Azərbaycan mətbuatı da yazır indi son zamanlar bu barədə ki, Qarabağa gətirilən rus sülh məramlarının sayından əlavə də rus kontingenti var, yəni 5000-ə yaxınlaşdığı bildirilir. Demək olar ki, Qarabağda hər bir erməni bir rus kontingenti düşür. Yəni, hara gedir bununla Qarabağın aqibəti? Biz Qarabağın aqibətinin hara getməsini onu noyabrda imzalanan bəyanatda nəzərə almalıydıq. Bunun konstitusiyaya zidd olduğunu deməliydik, millət olaraq deməliydik, bir partiyanın deməyi lazım deyildi. Və bütövlükdə bu sülh məramı deyil, işğalçıdır, hamı deməliydi. O cümlədən də bütövlükdə bu şəhidlərimizin ruhuna həqarətdir, təhqirdir, xəyanətdir, hamı deməliydi. Bunu bir partiya deməklə, bir adam deməklə, bir iki-üç studiyada bu məsələnin müzakirələməklə olmazdı. Şəhid valideynləri deməliydi, qazi valideynləri deməliydi, əsgərlərimiz deyildi, əsgərlərimizin arxasında duran olmadı. Əsgərimiz çıxmırdı da Xan kəndindən, hər kəs bunu bilir də. O gizli olanlardan birisi də budur. Və Xan kəndindən çıxmaq istəməyən əsgərimizə, komutanımıza hansı cəzanı verdilər, onu da hamı bilir. Amma bizdə məsələlər biraz başqa cür. İlham Əliyev buradan deyildi, Xarici İşlər Naziri, sənin nazarın var orada, niyə gəlirsən, nə bilim nə. Niyə demir ki, bəs bunun, niyə bu 48 min gəlib bura, niyə bunu gətirmişsiniz? Özdə bunların heç birisini biz tanımırıq, bilmirik. Onlar terrorçudurlar, mülki formada gəlirlər, güya qaçqındılar. Nə qaçqın, orada adam vardı ki, qaçqındı ola. Onda belə çıxırdı ki, elə yadda da qaçqın düşüblər də, bəzi adamlar Kəlbəcərdən, Ağdamdan qaçqın düşüb ermənilər. Belə budur. Bu nəyə bənziyir? Bizim siyasətimiz görün necə alabəzəkdir. İlham Əliyev hamının gözünün qarşısında, dünyanın gözünün qarşısında təhqir eləyir, əslində düz eləyir də, cəzalandırır öz xarici işləri nazirini, qovur. Yadırda da belə müşahidə. Ermən Məcərov, bəs. Və bu yaxınlarda bəlli olur ki, müharibə bitəndən sonra bəlli olur ki, ona həm də bu təltiflər zamanında ona şərəf ordeni verir. Boşa düşmürsən bu, nədir bu? Nə siyasətdir bu? Adam əməlli başda işləyirmiş ki? Adam əməlli başda şərəf ordenini layiqmiş ki? O nəydi, bu nədir? Bu sabahları indi qaydandan sonra yəqin ki, deyək ki, bəs bizdə bir anlaşılmazlıq olub. O Ermənistan Xarici İşlər Naziri də elə Moskvanın razılığı ilə gəlinmiş, Putin də Vladimir Vladimirov istəmənə belə dedi filan da belə. Bunu da gözləmək olar. Belə bir ayıb bir belə dedi, bilirsiniz, söz tapa bilmir adam danışmağa. Bu əməllərə qiymət verməyə, bu əməlləri şərh eləməyə, bu əməlləri sakit danışmağa adamın imkanı yoxdur. Fiziki olaraq da, psixoloji olaraq da heç imkanı yoxdur. Mirvan Bey, mən istəyərim siz bu məsələyə toxunasınız. Azərbaycan parlamentinin deputatlarının tez-tez Rusiya xeyrinə bir açıqlamalarını görürük. Hətta, məsələn, Qüdrət Həsənquliyev qeyd edir ki, əgər Rusiyanın dediyinə razılaşmasaydıq, bizə nüvə atacaqdı, nüvə bombasını istifadə edəcəkdi. Biri çıxır, deyir ki, Türk sülh məramlarının Qarabağa gəlməsi ermənilərin xeyrinə olmayacaq və onlar üçün narahatlıq yaradacaq. Parlamentin deputatlarının belə bir açıqlamalar verməsi nə hesablanır? Bu da hər kəsin açıqlaması, müstəqil adamların açıqlaması, özlərinin müstəqil fikirləridir və o cümlədən də millətin, dövlətin nəfinədir, onun xeyrinədir.
Amma Rusiyanın lehinə, Türkiyənin əleyhinə çıxış edənlərin isə məqsədləri var və arxasında duran qüvvələr var. Bunlar elə belə boşuna danışmırlar bu məsələni. Rus sülhməramlılarını sülhməramlı hesab edənlər bunu belə qiymətləndirdi. Biz Rusiyanın sülhməramlı hesab eləmirik. Biz hesab edirik ki, o işğalçıdır və bu onu sülhməramlı adını bura gətirmək də işğala şərait yaratmaqdır. Buradan qovulmuş, çıxarılmış Rus qoşunlarının təzədən təkrar bura qaytarılması doğru deyildir. Başqaları da deyil. Biz bunu argumentləşdiririk tarix faktlarla və s. xidmətlərlə. Onlar da olmayanları argumentləşdirirlər ki, bu olmasaydı, bax bu olacaqdı. Bax o nüvə silahından istifadə edəcəkdi. Ələf yaxşı da qoy istifadə eləsin də, sən də bunu niyə narahatsan ki? Sən Rusiyadan ötürü niyə belə bu qədər narahatsan? Və bu parlamentdə olan insanların da Rus pərəst olması, Rusiyanın nəfinə və Azərbaycanın əleyhinə, Türkiyənin əleyhinə danışmaq elə Azərbaycanın əleyhinə danışmaqdır. Türkiyənin əleyhinə danışmaq Azərbaycan insanının hər birinin əleyhinə danışmaqdır. Türkiyənin əleyhinə olmaq bizim milli mənafelərimizə, dövlət mənafelərimizə ziddir. Və biraz da belə deyək ki, bunu biraz da yumuşaq deyək ki, kimsə belə deyirsə, bu gerizəkanlıqdır, qanmazlıqdır, ayıbdır bu. Burada yaşayıb, burada Azərbaycan dövlətinin, Azərbaycan qanunlarının əleyhinə çıxmaq elə özü bir təxribatdır, terrorçuluqdur. Sən də bunu siyasi terror ilə məşğulsan. Orada arayıq başqa bir terror, fiziki olaraq terrorla məşğuldur. O cümlədən torpağı işğal edir. Sən də qanunlarımızı tapdalayırsan, milli mənliyimizin əleyhinə, milli mənsubiyyətimizin əleyhinə çıxış edirsən, dövlətimizin əleyhinə çıxış edirsən, bu yol verilməzdir. Bu, ona görə bu parlament belə formalaşdırılıb, təzili olaraq yaramazlardan ibarət qurulub ki, bunlar belə olsun da, onlar da öz məqsədlərinə uyğun eləyirlər və parlament qarşısına qoyulan vəzifəni yerinə yetirməkdədir.